İşğaldan azad edilən ərazilərdə turizmlə bağlı strategiya hazırlanır. Bura təhlükəsizlik, bələdçilərin hazırlanması kimi bir çox məsələ daxildir. Bunu Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov mətbuat konferansında bildirib. Onun sözlərinə görə ümumilikdə Qarabağda əsas iqtisadi sahələrdən biri məhz turizm olacaq və artıq bələdçilərlə bağlı proqrama başlanılıb. Bələdçiliklə bağlı proqram demək olar ki, həyata keçirildi ilkin mərhələsi 4 təlim keçirildi. 4 təlimdə müxtəlif Qarabağın müxtəlif istiqamətlərlə bağlı məsələlər müzakirə olundu. Burada həm onların mətbəxindən tutmuş, ayrı-ayrı spesifik rayonların turizm imkanlarına qədər müzakirələr aparıldı. Amma bu hələ ki başlanğıcdır. Hələ ki başlanğıcdır. Biz hesab edirik ki, bundan bağlı kifayət qədər işlər görülməlidir indən sonrakı mərhələdə. Çünki orada olan hər bir tarix abidənin öz-özlüyündə bir tarixi var. Onun öyrənilməsinə çox ciddi ehtiyacı var. Və eyni zamanda turizm marşrutları hazır olduqca həmin marşrut istiqamətində ayrıca bələdçilərin işlərinin hazırlanmasına ehtiyac olacaq.